Fosforun radioaktivliyi 32'dir və beta azalmaya uğrayır. Biz əvvəlki videoda beta azalma haqqında danışdıq. Bu bizim beta zərrəciyimizdir və fosfor kükürdə çevriləcək. Deyək ki, biz 4 mg fosfor 32 ilə başladıq və 14,3 gün gözlədik. Sonra nə qədər fosforun qaldığını görəcəyik. Görəcəksiniz ki, 2 mg fosfor qalıb, qalanı kükürdə çevrilib. Bu da yarım ömrə aiddir. Gəlin burada yarım ömrün tərifinə baxaq. Radioaktiv nüvənin azalmasına sərf olunan zamanın 2-də 1 hissəsidir. Yəni biz 4 mg-la başlayıb yarısını itiririk. Sonra 2 mg qalır. Bunun baş verməsi üçün 14,3 gün lazımdır. 14,3 gün fosfor 32-nin yarım ömrüdür. Bu yarım ömrün simvoludur. Fosfor 32-nin yarım ömrü 14,3 gündür. Yarım ömür nədən danışdığınızdan asılıdır. Deməli, əgər uraniyum-238-dən danışılırsa, yarım ömür fərqli olacaq. Təqribən 1 ildə 4,147 vuraq 10^9 olur. Açıq şəkildə bu, fosfor 32-dən daha uzundur. Biz bu videoda fosfor 32-dən danışacağıq və yarım ömrün nə olduğunu başa düşmək üçün hər dəfə 4 mg-dan danışacağıq. Növbəti gəlin fosfor 32-nin azalma sürətinin qrafikini çəkək. Bu qrafikə baxaq. Y oxunda gəlin fosfor 32-nin miqdarını yazaq və biz burada miliqramlarla işləyirik. Yəni bu miliqram olacaq. X oxunda gəlin zamanı yazaq. Yarım ömür günlə verilib deyə günlə yazmaq daha asandır. Yaxşı, biz bu nümunədə 4 mg ilə başlayacağıq. Gəlin davam edib bunu qeyd edək. 1 mg, 2 mg, 3 və 4. Biz 4 mg-la başlayacağıq. Yəni zaman 0-a bərabər olanda 4 mg-ımız var. Davam edib bunu işarələyək. 1, 2, 3 və 4. Biz 14,3 gün gözlədik. Bu 14,3 gündür və nümunənin yarısı qalır. 4-ün yarısı nədir? Əlbəttə 2-dir. Biz davam edib sonrakı nöqtəni çəkə bilərik. 14,3 gün sonra 2 mg qalmalıdır. Yaxşı, biz 14,3 gündə gözləyirik. Başqa yarım ömürdə gözləyirik. 2 yarım ömür sonra 28,6 gün olmalıdır. Biz bilirik ki, 28,6 gün sonra digər yarım ömür keçir. 2-nin yarısı da təbii ki 1-dir. Bu da sonrakı nöqtəmizdir. Yəni 28,6 gün sonra bizim 1 mg nümunəmiz qalır. Gəlin başqa yarım ömür gözləyək. 28,6 + 14,3 42,9 olmalıdır. Bu da sonrakı nöqtədir. 1-in yarısı nədir? Əlbəttə 0,5. Buraya 0,5 yazırıq. Və bu da sonrakı nöqtənin harada olduğunu göstərir. Biz davam edə bilərik. Amma qrafikin necə göründüyünü göstərmək üçün bu kifayətdir. Yaxşı, məncə bu qrafik eksponental azalmanın qrafikidir. Radioaktiv azalmadan danışanda bunu qeyd etmişdik. Sonrakı videoda eksponensial azalma haqqında bir az da danışacağıq. Amma bu sizə nəyin baş verdiyini izah edir. Deməli, yarım ömrün sayını artırdıqca radioaktiv materialın azaldığını görəcəksiniz. Yaxşı, gəlin asan bir misala baxaq. Əgər 4 mg fosfor 32 ilə başlasaq, 57,2 gün sonra nə qədər qalar? Yəni, əgər 57,2 gün gözləsək, nə olar? Fosfor 32-nin yarım ömrü 14,3 gündür. Bu nə qədər yarım ömrə bərabərdir? 57,2 gün bölək 14,3 gün. Bizə neçə yarım ömür olduğunu deyir. Yəni, 4. Deməli, 4 yarım ömür keçir. Burada 4 yarım ömür. Biz 4 mg-la başladıq. Bunu tapmağın ən asan yollarından biri, hər yarım ömürdə nə olacağını müəyyən etməkdir. 4 qram üçün, əgər bir yarım ömür gözləsək, 2 mg qalar. Başqa yarım ömür gözləsək, 1 mg. Digər yarım ömürdə 0,5 mg. Və əgər bir yarım ömürdə gözləsək, sonra 0,125 mg qalır. Bu da 4 yarım ömür keçdikdən sonra bizim cavabımız olardı. Burada 1, 2, 3 və 4 yarım ömür var. Bu da bizdən soruşulan miqdardır. Hesablamanı etməyin bir yolu idi. Digər yol isə 4 mg-la başlayıb, onu 2-də 1-ə vurmaq idi və bu bizə 2, sonra yenə vururuq və yenə 2-də 1, sonra yenə 2-də 1-ə vururuq. Belə ki, bu 4 yarım ömür edir. Elədir, bu 4 yarım ömrü bildirir. Bu da 4 vuraq 2-də 1 üstü 4 ilə eyni şeydir. Riyazi sulu belədir. 4 vuraq 1 bölək 16, yəni 16-da 4. Bu da 4-də 1 ilə eynidir və cavab yenə 0,125 mg-dır. Deməli, hesablamanı necə etməyimiz fərq yaratmır. Bunun bir çox yolu var. Eyni cavabı alacaqsınız. Bunu qrafikdən də tapa bilərsiniz. Əgər azalma qrafikiniz varsa, 4 yarım ömür sonra təqribən haradasa olursunuz. Sadəcə bunun hara olduğunu tapmalısınız. Qoyun qırmızıdan istifadə edim.
Beləliklə qrafikdən rahat tapa bilərsiniz. Buraya gəlirəm. Nöqtə təqribən buradadır. Və qrafikdən oxuyuram. Yenə həmçinin 0,125 mg-dır. Sonrakı videoda qrafik çəkməklə bağlı daha çox danışacağıq.